Biz Hacıqabı rayon bir saylı orta məktəbin şagirdləridir. Burada layihəmizlə əlaqədar könüllü iştirak etmək istəyən şagirdlərdir. Biz də bilmək istəyirik ki, biz Pətəkdə hansı şagirdlər iştirak edir? Hansı məktəblərdən var orada şagirdlər? Hansı məktəbdən şagirdlər var? Çalışıq etsin. Ayşəcəm, hansı məktəbdənsiniz? 178, çox gözəl. Ayşəmiz də 178-dəndir. Təkəcə, sən bu günə hansı məktəbdənsin? 240 məsələri, səhvata məktəbdən 5 yerindir. Əla, çox gözəl. İsmail, sən? 178 sayı tam atırıq. 8 saat, çox gözəl. Müxtəlif məktəblərin şagirdləri. Çox gözəl. Bizdə də 7-ci, 8-ci sinif şagirdləridir. Hansı məktəbdir? Hacıqabı rayon bir saylı orta məktəb. Və biz çox şad olduq ki, yəni əməkdaşlıq etməyə razılaşdıq Xurama xanım. Və istəyərdim uşaqlara bir-iki sual verəm, müraciət edəm, əziz uşaqlar. İndi sizə kiçik bir videonu göstərəcəm. Yəni, diqqətən hər biriniz həmin o videonu müşahidə edin və sonra sualım var sizə. İndi görürükmü? Bizim ətrafı görürsünüzmü? Görürük. Biz görürük.
uşaqlar, hər birimiz baxdıq və gördüyünüz video görüntüdə baxdığınız video görüntüdə siz bilən hadisələrin baş vermə səbəbi nədədir? Yəni, video görüntüyə baxdıq və hadisələrin baş vermə səbəbi. Bizdən baxaq bir şahid, buyurun. Müharibələrin yaranması da insanların ölümünə səbəb olur. Həm meşələrin yanmasına, həm insanların ölümünə, heyvanların zəhərlənmələrinə gətirir çıxara bilir. Müharibələrin baş verməsi. Buyurun, sizdən bir şagirdi dinləmək istəyirik. Səbəb nədir? Yəni, bu hadisələrin baş verməsi. Eşidirik, biz sizi eşidirik, uşaqlar. Səhmət alın. Bəli. Qar davam etsin, ya sizə uşaqlar cavab etsin. Bir şagird bizdən cavab versin, bir şagird sizdən. Olun, uşaqlar. Sizi bu müharibələrə baş verməsinin səbəbi nədir? Məriyyəm cavab et. İnsanlara baş verir. Məriyyəm görünür, eşidirik. Buyur, Məriyyəm. İnsanları Məriyyəm bir az gözləyir. Sonra. İnsanların az gözləyir. Əbu bəs, deyə bilərsən, səbəb nədir? Mən orada mən səbəblər var idi. Mən insanlar mən İnsanların təbiətə qayğısızlığı. Buyurun, sizin uşaqlar. Məriyyəm dedi, insanların bir-birinə düşməsi yaparmasın. Siz buyurun, Fidan, Elmira buyur. Sən tullantıların çox olması. Tullantıların çox olması. Fidan, buyur. Bütün bunlar insanların əlindən baş verir. İnsan həm ali, həm də ən vəhşi varlıqdır. Ən ali, həm də ən vəhşi varlıqdır, belə düşünürsünüz. Çox sağ olun. Buyurun, sizin şagirdlərdən bir olan var mı? Ev yoxdur, biz eşidirik, oradan deyə bilər. Uşaqlar, siz bilən, bax gördüyünüz, o görüntüdə gördüyünüz o hadisələri biz düzəldə bilərikmi? Buyurun. Bəli, mənim. Düzəldə bilərik. Və siz necə fikirləşirsiniz uşaqlar? Biz o hadisələri düzəldə bilərikmi? Dünyadakı baxmayan o hadisələri. Bəli. Uşaqlar bilək, bəli. Emira, bu nə fikrim? Mənim üçüncə hər şey insanların əlindədir. İstəsələr, mən bunu da düzəldə bilərlər. İstəsək, bunu da düzəldə bilərik. Kəpənək effekti deyilən bir anlayış var. Eşidən olub mu bu sözü? Kəpənək effekti deyilən bir şey var. Eşidirsən? Eşidirsən, amma maliyyətim deyilir. Maliyyətim. Mən hər hansı bir yerdə olan kiçik bir hadisə başqa bir yerdə böyük bir hadisəyə səbəb ola bilər. Aferin. Aha, bir də ucadan deyək. Hər hansı bir yerdə baş verir kiçik bir hadisə, başqa bir yerdə ondan qat-qat böyük hadisələr səbəb olur. Aha, çox gözəl. Bəli, biz kiçik hadisələr böyük hadisələrin baş verməsinə səbəb ola bilər. İstənilən meşə yanğınları, istənilən ekoloji problemlər, istənilən müharibələrin səbəblər də kiçik hadisələrdir, uşaqlar. Bəli. Bəli, bəs yaxşı, müsbətə doğru kiçik hadisələr dünyanı dəyişə bilərmi? Kiçikdən baxdasa, dəyişə bilərik, bəli. Dəyişə bilərik, bəli. Necə dəyişərsiniz uşaqlar? Mən istəyərdim sual, buyurun, siz necə dəyişərdiniz uşaqlar? Siz məsələ dəyişərdiniz? Nə edərdiniz? Təbiyyətə qayğımızı artırmalıdır, heyvanları öldürməməkdə, meşə yanğınlarının qarşısını almalıdır, tullantıları azaltmaqla. Heyvanlara mərhəmətli yanaşmaqla. Buyur. Ağac əkməklə, ağaclara təbiyyətə qulluq etməklə. Ağac əkməklə, təbiyyətə qulluq etməklə. Buyurun, sizdə çoxlu şagirdlər var idi. Kim? Ayşe dinə? Kül əkməklə. Kül əkməklə, sonra? Məlim, buyur səbnə. Məlim, müharibə olması, sülh olsun. Bəs necə edək? Biz nə? Yox, biz sülh etmək istəyirik. Bəli, çox sağ olun. Mənim tullantıları azaltmaqla, yaşılıqları çoxaltmaqla. Tullantıları azaldıb, yaşılıqları çoxaltmaqla. Çox gözəl.
Yəni müsbətə doğru edərik biz bunu. Və biz ad günü keçiririkmi? Ad günü keçiririk. Bəli, bəli. Siz ən gözəl Xurama xanım. Sizdə ad günü keçirdilər mi uşaqlar? Soruşuram, Xurama. Siz ad günü necə edirsiniz? Bəli. Necə edirsiniz? Bizə maraqlıdır. Bəli. Dostlarınla, qoqlarınla, sən də mənim ben sabit olsun. Mənim ben sabit olsun. Aha, çox. Komşarın ailəsi gibi yerini keçirir. Sevir, aha. Buyurun, uşaqlar, siz necə ad günü geçirmək sevirsiniz? Dostlarınla və qohumlarla. Dostlarınla və qohumlarla. Buyurun. Bol bol əylənərək. Bol bol əyləncələrlə. Əyləncə mərkəzlərinə gedirək. Əyləncə mərkəzlərinə gedirək. Aha. Başqa uşaqlar. Buyur. Sevdiyim yerlərə gəzməyə getməklə. Aha. Çox buyur. Mən daha çox dostlarımla keçirirəm. Bir də musiqili məkanlara daha çox üstünlük verirəm. Musiqili məkanlara daha çox üstünlük verirsiniz. Aha. Çox gözəl. Başqa cürdə keçirmək olar mı uşaqlar ad günə? Başqa cürdə keçirmək olar mı? Bəli. Restoran menedirinə bizə qulluq edən
Asyanın tərif edən məktub yazdı. Yəni, Asyanın da diqqət ehtiyacı var. Və Asyanla danışıq edir. Baxın, siz necə edəsiniz? Məsələn, məktəbdə, məktəbi təmizləyən insanlara təşəkkür edə bilərsiniz mi uşaqlar? Bəli, bəli. Yəni, tək müəllimlərə yox, onlar da sizin əziyyətinizi çək edər, üstünmü? Təşəkkürnamə məktubları yazarım. Aha. Təşəkkürnamə məktubları. Oxford uşaq uşaqlarınızı kitab əliyyətdir. Yəni, bunlar planlaşırdı ki, atanın 32, övladın isə 7 yaşı var. 39 dənə bir-birimizdə sizə faydalı iş görürsünüz. You know, we've been doing lots of nice things for other people. I thought because you've been so kind, do something nice for you. Take a seat. I am videoing. Don't know. Yeah.
deməli uşaqlar, gördük mü? Yəni biz Emily və atası sizcə faydalı ola bildilərmi? Bəli. Faydalı ola bildilər. Ad gününüzü biz fikir verin. Ad gününü necə keçirdilər onlar? Ətraflarına faydalı. Buyurun, buyurun uşaqlar. Ətrafa fayda verməklə. Aha. İsrafçılığa yol vermədən. Bu sizin
özünüzün fərdi ideyalarınızdır. Necə istəyirsiniz ailə üzvlərinizi, necə faydalı ola bilərsiniz? Aydındır? Və hər ayın tapşırığına uyğun özünüzün iştirakı ilə, video çarxlar və şəkillər çəkib yerləşdirin səhifəyə. Həmin səhifədəki ən maraqlı ideyaya görə ayın qalibləri, iki ayda biz selikörpü yaradırıq, ayın qalibləri elan edəcəyik. Və may ayında isə yekun bizim tapşırığımız olacaq. May ayında isə ilin qalibini elan edirik və mükafat veriləcək həmin şagirdə. Yəni, daha yenilikçi, xeyir verən bir şagir. Oldu mu? Kreativ yanaşan. Sualınız var mı uşaqlar? Aydın oldu mu? Yəni, oktyabr ayının tapşırığı budur, uşaqlar. Və yəni, bu sizin öz fikirləriniz olmalı ki, mən anama, atama, nənəmə, babama və ya bacıma, qardaşıma necə fayda edə bilərəm? Sevda xanım, yəni ki, ailə deyəndə təkcə ana, ata, nənə, həm də qohumlar da nəzərdə tutulur, elə mi? Qohumlar da nəzərdə tutulur, yəni, bu da bildiyim hava, Bəli, bəli, qohumları ziyarət. Deməli, bir də açıqlama verin, onlar etdiyi yaxşılıqları şəkillərini çəkib, slayt şəklində Facebookda yerləşdirməlidir. Elə mi, Səbinə xanım? Bəli, ya təqdimatlar da bəlidir, amma özlərinin iştirakilə. Şəkillər təqdim tapar. PowerPoint alanlarında, bir de kendilerde bir video çap hazırlıyor. Ya video mu? Ben videonu verdim. Sizin yoldaşınız etmişti. Şəkillər əsasında çox gözəl belə video çəkmişdir. Necə istəyirsiniz? O sizin ideyadır. Əsas odur ki, biz sizin materiallara baxanda uşaqlar. Biz sizin materiallara baxanda bilək ki, bu işləri siz görmüşsünüz. Aydındır mı? Buyur, sual. Bir də sualım da var. Necə? Slayt hazırlayabilirsiniz. Slayt hazırlayabilirsiniz sizə. Şəkillər yerləşdirə bilərsiniz, bəli. Şəkillər yerləşdirə bilərsiniz. Başqa sual var mı? Başqa sual var. Yəni, başa düşdürüm qarşıda. Bu anəyə qarşıda nədə oldu? Ayrıq atma. Ayrıq atma. Ayrıq atma. Ayrıq atma. Ayrıq atma. Biz də necə uşaqlar, aydın oldu mu? Bəli. Faydalı olmaq istəyirikmi? Bəli. Dünyanı düzəltmək istəyirikmi? Bəli. Bəli. Çox gözəl uşaqlar. Biz ilk öncə, bəli, özümüzdən başlamalıyıq, ailəmizdən başlamalıyıq. Əgər biz ətrafımızı düzəltmək istəyiriksə, düzdür mü? Bəli. Əgər suallarınız yoxdur mu uşaqlar? Əgər sualınız yoxdursa, biz sağollaşa bilərik, tapşırıqlar aydın olursa və növbəti 2 aydan bir bizim görüşümüz olacaq, əziz uşaqlar. 2 aydan bir görüşə gəlmə hazırıq mı? Bəli. Əli dolu gəlmə hazırıq mı? Bəli. Əla. Bir də uşaqlar, əzələ faydalı oluruz. Bəli. Bugün nə biz taktik, həqiqamızda faydalı olmamaq və dünyamızı təşməyə. Söz edirsən, adam. Biz 2 aydan sonra bir daha toplaşırıq və ayın ən fəal iştirakçısını seçəcəyik biz. Oldu mu? Bəli. Hər birinizə uğurlar, uşaqlar. Sağ olun. Sağ olun.